Ayaz kardeşimin liderliği sayesinde Türkiye son iller büyük uğurlu yol geçip dünya çapında güç merkezine çevrilip Türkiye'deki istikrar, gelişme, inkişaf ə, göz qabağındadır. Bugün dünyanın birçok ülkelerinde böhran yaşanır, kriz yaşanır. Ülkeler idare olunmaz vaziyete düşür. İqtisadi çətinliklər, sıxıntılar insanların haqlı etirazına səbəb olur. Türkiyə isə inamla irəliləyir, dev projələr həyata keçirir. Bölgedə söz sahibidir, dünyada önəmli güc mərkəzidir və hər kəs bunu da hesablaşmalıdır. Və hər kəs bilməlidir ki, bu uğurların ə səbəbkarı mənim qardaşım Rəcəb Təyib Ərdoğandır. Azərbaycanda Tayyibəyə çox böyük hörmət, məhəbbət vardır və bunu ə, Azərbaycana gələn hər bir insan görür.